Mən Əzizova Qüdrət, Sahil qəsəbəsi, Qaradağ rayonu Sahil qəsəbəsində yaşayıram. Mən sizə bir ana kimi, bir qadın kimi müraciət edirəm, sizə yalvarıram. Mənim 6 aylıq nəvəmə kömək edin. Nəvəm anadan gəlmə hər iki qulağı eşitmir. Müayinə üçün biz Lor Qospitala müraciət etmişdik. Lor Qospitala bizə əməliyyat dedilər. Amma bizim əməliyyat eləməyimizə heç bir imkanımız yoxdur. Yəni, ailə vəziyyətimiz çox ağırdır. 5 nəfərik, 1 nəfər oğlum işləyir. Əgər mümkünsə, bacılar, qardaşlar, imkanlı şəxslər, sizə yalvarıram, sizə minnətdar olaram, mənim balaca nəvəmə kömək edin. Əgər nəvəm eşitməsə, o danışmayacaq da. Bir körpənin, bir mələyin belə şikəst olmağına imkan verməyin. Sizə bu oruçluqdan xahiş edirəm, bu oruçluq ayında nə eləsəz savab yazılır. Sizə yalvarıram, mənə kömək edin. Nəvəmin Əzizov, Əzizli Nilay Zaur qızı. Mənim telefon nömrəm 051-594-11-95-dir. Bir də təkrar edirəm. Nəvəm Əzizli Nilay Zaur qızı. Telefon nömrəm 051-594-11-95-dir.